digər alətlə, yəni halqa ilə çıxış üçün dəvət olunub, topla çıxışında gözəl olmuşdu, uğurlu alınmışdı. Ümid edirəm ki, halqa ilə çıxışı da uğurlu alınar və digər gimnastlar kimi ona da uğurlar arzu edirik. Bəli, biz Bautistanın halqa ilə çıxışını izlədik və gimnaz çıxışından məmnun görsənir. Azarkeşləri salamlayır və gimnastikada çıxışdan əlavə bildiyimiz kimi saç, geyim də önəmlidir. Ümumiyyətlə, son zamanlar bu cür tam bütün...